Axşamınız xeyir. Hər gün informasiya proqramı saat 21 olan buraxılışı ilə efirdədir. Əsas xəbər başlıqlarıyla tanış olun. Ərazidə baş qaldıran xəstəliklər isə yenidən insan tələfatı ilə nəticələnib. Azərbaycanda mövcud olan xəstəlik isə daha qorxuludur. Çünki bu xəstəlik Azərbaycan mədəniyyətini, incəsənətimizi uçuruma aparmaqla yanaşı, yeni nəslin intellekt səviyyəsində ölümə sürüklüyür. Və ən dəhşətlisi budur ki, torpağı işğal altında olan Azərbaycan gənclərinin müğənni olmaq arzusu orduda xidmət arzusu ilə müqayisədə ölçüyə gəlməzdir. Axşamınız xeyir. Yaxın 30 dəqiqə ərzində ölkədə və xaricdə cərəyan edən hadisələrin ətraflı təqdimatını Space Nefrində izləyəcəksiniz. Əsas xəbər başlıqları ilə tanış olun. Şagird və yeni şagird adını qazanan Azərbaycan vətəndaşı müəlliminin qədrini bil. Çünki sənə həyata vəsiqə verən müəlliminin tövsiyələrinə istənilən vaxt ehtiyacın olacaq. Unutmayaq ki, hər birimiz qazandığımız uğurlara görə müəllimlərimizə borcluyuq. Sonda isə bir daha qısa xəbər başlıqlarını xatırladaq. Axşamınız xeyir, şənbə günü baş verən mühüm xəbərləri yaxın 30 dəqiqə ərzində Space-in efirində izləyirsiniz. Əsas xəbər başlıqları ilə tanış olun. İndi isə bir qədər ətraflı. İlk olaraq qeyd edək ki, bugün Salt Lake City şəhərində 19-cu qış olimpiya oyunlarının açılış mərasimi keçirilib. Bu dəfəki olimpiya oyunlarında 77 ölkədən 2531 idmançı iştirak edir. Bu barədə daha ətraflı proqramımızın gedişatında məlumat verəcəyik.